Danışır Mahaçqala, axşamınız xeyir olsun, hörmətli dinləyicilər. Dağıstan Radiosu ilə Azərbaycan dilində verilişə başlayırıq. Mikrofon qarşısında jurnalist Söhrə Musayeva, rejissor pult arxasında Mina xanım Mamayeva. Respublika rəhbəri kollektivə yeni nəqliyyat, energetika və rabitə naziri Sayid Paşa Umaxanovu təqdim edib. Yeni nazirlik Abdullətipovun sözləri ilə müvafiq sahələrdə nizam-intizamın təmini məqsədi ilə təşkil edilib. Nazirin qarşısına qoyulan önəmli vəzifələr ictimai nəqliyyat sahəsində mövcud vəziyyəti nizamlamaq, bütün nəqliyyat müəssisələrini qeydiyyata almaq, eləcə də uzaq məsafəyə mal aparan sürücülərlə bağlı problemi həll etməkdir. Ramazan Abdullətipov Dağıstanın real enerji potensialı üzrə tam audit aparmaq zəruriyyətini də qeyd etdi. Nazirliyin rabitə çərçivəli fəaliyyəti üzrə isə respublikada çox funksiyalı mərkəzlər xəttinin inkişafı işləri ön plana çıxarıldı. Vahid Rusiya Partiyasının Dağıstan bölgəsi ənənəyə sadiq qalaraq dekabr ayının 1-də Ümum Rusiya Vahid Vətəndaşları qəbul gününə qoşuldu. Dmitri Medvedevin regional ictimai qəbulunda tədbirə əvvəlcədən hazırlaşmışlar. Ucqar ərazilərdə şəxsi problemlərin dinlənməsi üçün əlavə meydançalar da təşkil edilmişdi. Vahid qəbul gününün keçirilməsində əsas məqsəd müraciət edənlərin hamısını və hər bir vətəndaşı dinləmək, onların üzləşdikləri problemləri operativ həll etməkdən ibarətdir. Hər il dekabr ayının 1-i ümumdünya SPİD-lə mübarizə günü kimi qeyd edilir. İlk dəfə 1988-ci ildə təsis edilmiş SPİD-lə mübarizə günü bu il artıq 27-ci dəfə keçirilir. VİÇ infeksiyası, pandemiyası dünya səhiyyəsinin infeksion xəstəliklər sahəsində ən ciddi problemidir. BMT-nin VİÇ SPİD üzrə birləşmiş proqramının və ümumdünya səhiyyə təşkilatının məlumatına görə dünyada hər gün 6800-dən artıq insan VİÇ-ə 5700-dən artıq insan isə SPİD səbəbindən vəfat edir. Rusiya Federasiyasında da VİÇ SPİD problemi ən aktual problem olaraq daim Səhiyyə Nazirliyinin nəzarətindədir və burada epidemiya əsasən yüksək riskli qrupa aid olan inyeksion narkotik istifadəçiləri arasında yayılmışdır. SPİD-in profilaktikası və bu xəstəliklə mübarizə üzrə Respublika Mərkəzinin baş həkim müavini Laura Umaxanovanın məlumatına əsasən bu əlaqədə Dağıstanda epidemioloji vəziyyət müəyyən sabitliyə nail olunubsa da qeyri-qənaət bəxşdir. Hər il Respublikada infeksiyaya məruz qalmış 180-200 nəfər aşkar edilir. VİÇ aşkar edildiyi ilk hadisədən 2015-ci il noyabr ayının 1-nə kimi VİÇ-ə yoluxan 2547 vətəndaş qeydə alınmışdır. Mütəxəssislərin fikrincə yoluxanların sayı daha da çox ola bilər. Cari 2015-ci ilin əvvəlindən isə 141 yeni hadisə qeydə alınıb. 439 nəfər virusa qarşı müalicə alır ki, onların da 13-ü uşaq, 9 nəfər isə azadlıqdan məhrum edilən şəxslərdir. VİÇ-ə tutulanlar ələlxüsus Mahaçqala, Kizilyurt, İzbirbaş, Dərbənd, Dagistanski Yaqni, Xasavyurt, Buynaksk şəhərlərində Dərbənd rayonunda çoxluq təşkil edir. Respublikada VİÇ-in skriningi üzrə 11 laboratoriya iş aparır. Respublika vətəndaşları müayinə məqsədi ilə qanı tabeliyində olduqları tibb müəssisələrində verə bilərlər. VİÇ epidemiyası bugün ölkəmizdə əhalinin bütün sosial təbəqələrinə toxunur və bilavasitə sənə, sənin partnyoruna, qohumuna, dostuna, tanışına, sinif və iş yoldaşına aiddir. Bütün bu ciddiliklərə baxmayaraq, bu problemləri və epidemiyanı dayandırmaq mümkündür və hər birimiz bu problemin həllinin bir hissəsi ola bilərik. Mahaçqalada Respublikanın Gənclərin İşi üzrə Nazirliyinin Uşaq və Gənclərin İctimai Birliklərinin dəstəkliyi ilə Dağıstan Pedagoji Universitetinin Tələbə Klubunda Eyni İmkanlar Hamı Üçün Layiqli Həyat başlıqlı 6-cı Respublika Festivalı keçirilib. Festivalda məhdud imkanlı uşaqlar üçün nəzərdə tutulmuş internat məktəblərinin şagirdləri, Nəsib və Alcan rəqs ansamblları, Dağıstanın əməkdar artistləri çıxış etmişlər. Festivalın başlıca məqsədi Birləşmiş Millətlər Təşkilatının mədəniyyət sahəsində əlillər üçün eyni imkanların təmini, incəsənət vasitəsilə əlillərin reabilitasiyası və sosial adaptasiyası üzrə metodların genişləndirilməsi üzrə standart qaydalarının tətbiqi və istedadlı əlil uşaqların aşkar edilməsi, onların yaradıcı istedadlarını inkişaf etdirməkdir. Festival çərçivəsində məhdud imkanlı uşaqların əl işlərindən ibarət xeyriyyə satış sərgidə təşkil edilmişdi. Siz xəbərlər buraxılışını dinlədiniz.